Hər vaxtınız xeyir. Bu videoda Batumidəyəm. Burada yanğınla əlaqəli bir texnologiya gördüm. İnsanların binadan təxliyəsi ilə bağlı bir texnologiya gördüm. İstədim bunu sizə çəkim, bölüşüm. Ümumiyyətlə mən yanğınları və ya böyük faciələri qəza adlandırmamışdan əvvəl onların haqqında düşünməyə, hansı yerinə yetirilməli olduğumuz tədbirləri yerinə yetirmədiyimizə görə baş verdiyini araşdırmağı daha məqbul hesab edirəm. Bəli, hadisə olub keçir, amma bunu qəza adlandırmaq həm itirdiyimiz insanlara sayğısızlıqdır, həm də gələcək bu tip hadisələrə şərait yaradır. Hadisələri qəza adlandırmaq əvəzinə biz hansı gördüyümüz tədbirlərə daha çox diqqət ayırmalıyıq və ya hansı yeni tədbirlər görə bilərik ki, bu tip hadisələr bir daha yaşanmasın, bunun haqqında düşünməliyik. Gəlin indi isə dediyim bəsit texnologiya ilə tanış olaq. Deməli, bura Batuminin arxa küçələrindən biridir və burada belə bir bina var. Bu bina yəqin ki, daha əvvəldən burada olub, lakin bu yaxınlarda yenidən təmir olunub. Binanın bu hissəsinə baxdıqda balkon adlandıra biləcəyimiz çox dar da olsa otaqlar arasında bir-birinə keçidlər var. Hansı ki, bu keçidlər arasında bağlıdır. Amma yanğın şəraitində düşünürəm ki, istifadə oluna bilər. Birinci, bu məsələni diqqətə çatdırmaq istəyirəm. İkinci isə burada gördüyünüz yanğın pilləkənləri var. Yanğın pilləkənləri ilə bağlı əsas problem odur ki, yanğın pilləkənləri eyni zamanda oğrular və ya heyvanlar tərəfindən də geriyə olmaqla istifadə olunur. Yəni, təkcə yanğın zamanı çıxış məqsədi ilə yox, eyni zamanda yanğın pilləkənlərindən bir növ binaya çıxmaq üçün də istifadə olunur və bununla bağlı bəzi tədbirlər görülür. Bu tədbirlərin ən pisi odur ki, bunu bağlı saxlayırlar və ya müəyyən kilit vururlar. Bu ona görə pisdir ki, yanğın zamanı heç kim gəlib o kilidi açmayacaq. Nəticə olaraq insanların təxliyəsi olduqca çətin olacaq. Bu binada görün nə tətbiq ediblər. Sonuncu pilləkəni bir növ hərəkət edən mexanizm olaraq qurublar və bu pilləkən bu gördüyünüz hissədən hərəkət edən mexanizmlərə bağlıdır və hər hansı yanğın zamanı buradan təxliyə olmaq istəyən insanlar bura gəlib, burada gördüyünüz bu ipi qıra və ya yuxarıdan yəqin ki, açmaq da olur, açaraq bu sonuncu pilləkəni da yerə qədər endirə bilərlər. Və nəticə olaraq o pilləkənin o hərəkət edən həmin hissəsindən pilləkən ayrılacaq və yerlə birbaşa bağlantı quracaq. İnsanlar da rahatlıqla təxliyə ola biləcəklər. Gəzərkən gördüyüm bu tip maraqlı şeyləri və ya Azərbaycanda bəzi insanların etdikləri şəxsi bu tip təşəbbüsləri paylaşıram. Əgər bu tip məzmunlar xoşunuza gəlirsə, bəyənib paylaşa bilərsiniz. Təşəkkürlər.